Hər bir Azərbaycan ailəsində mən düşünürəm ki, biz 90-ların uşaqlarıyıq da, belə deyək, 90-ın əvvəllərində, mən 87-ci ildə anadan olmuşam. Həmin dövrdə demək olar ki, hər bir ailədə bu var idi. Hüquq, bilirsiniz, bizi döyürdülər, deyirdilər ki, bu tərbiyədir. Əlbəttə ki, mən o qədər döyülmüşəm ki, küçədə futbol oynayırdım, anam gəlirdi, döyürdü, aparırdı ki, sən qızsan, oğlanlarla futbol oynaya bilmərsən. Olub, o qədər olub ki, amma o vaxtda şiddət termini yox idi, bullying yox idi. Bu terminlər çox şükür ki, son dövrlərdə girdi bizim leksikona. O vaxtda ailə tərbiyəsi idi bu, ailə öz uşağına tərbiyə verir. İndi vəziyyət demək olar ki, tamamilə dəyişib. Artıq mən həm ailədə hüquqlarımı, belə deyək, tələb eləyirəm, həm də ölkədə hüquqlarımı tələb eləyirəm. Təbiətimdən də qaynaqlana bilər, yetişdirmə tərzimdən də qaynaqlana bilər. Çünki mənim iki qardaşım var və çox kiçik yaşlardan, belə deyək, oğlanların əhatəsində böyümüşəm, dostlarım həmişə oğlan olub. Sonra idmana başlamışam, zalda demək olar ki, yeganə qız mən idim. Hərbiyə getmişəm eyni ilə, ətrafım həmişə kişilərdən ibarət olub. Düşünürəm ki, haradasa təsiri var bunlar. Əslində, baxır kim özünü necə, məncə kim özünü necə rahat hiss eləyirsə, elə də olmalıdır. Kim kosmetika istifadə eləmək istəyirsə, buraxın eləsin. Kim istifadə eləmək istəmirsə, eləməsin. Məsələn, mən eləməyi o qədər də bəyənmirəm. Düşünürəm ki, ehtiyacım da yoxdur. Ona görə də istifadə eləmirəm. Belə də rahatdır mənə, rahat olduğum kimi görsəm mənə xoşlayıram. Anlayışla, hər şey anlayış üzərində qurulmalıdır, bir-birini başa düşməlidirlər. Birinin hərəkəti digərinin sərhədlərini pozmamalıdır, digərinin qüruruna toxunmamalıdır, mənəviyyatına toxunmamalıdır, belə. Kişi zorakılığı deyil, biz artıq neçə vaxt mübarizə aparırıq ki, bu qadına qarşı zorakılıq deyək, artıq bu termini yaradaq ki, qadına qarşı zorakılıq. Sizin dediyiniz o kişiyə qarşı zorakılıq yəni, cəmiyyətdə çox az görünən bir haldır. Kişilər əksərən öz həmcinsləri tərəfindən zorakılığa məruz qalırlar, bu da məişət zorakılığı səviyyəsində olur. Qadının kişiyə zorakılıq göstərməyi çox az rastlanan bir hadisədir. Məsələn, deyək ki, o da ki, çox vaxt özünü müdafiə etmək üçün olur. Ancaq, məsələn, Azərbaycanda siz eşitmişsinizmi bir kişiyə desinlər ki, sən çay dəmləyə bilmirsən, evdə qalasın? Yoxdur. Mən ona görə həmişə demişəm ki, feminizm qadınlardan çox kişilərə lazımdır. Baxın, siz bir insan iqtisadi azadlığını əlindən alırsınız, işləməyə qoymursunuz, təhsil hüququnu əlindən alırsınız, oxumağa qoymursunuz və sonra da gəlirsiniz, deyirsiniz ki, kişidən bunları tələb eləməsin. Əlbəttə ki, bir insanın siz iqtisadi azadlığını əlindən alanda artıq məcbur şəkildə bu kişiyə deməlidir ki, mənim tələbatlarımı qarşıla. Qarşılamırsa, onda qadınlara iqtisadi azadlıq versinlər. Qadınlara təhsil hüququnu əlindən almasınlar. Sizin, axı, bölgələrdən sizin xəbəriniz yoxdur, məsələn. Bəlkə də var, mən iddiam eləmək istəmirəm. Amma siz 13-14 yaşında qız uşaqları təhsildən yayındırılıb, ailə həyatı qurmağa məcbur edirlər. Bilirsiniz, feminizm özü də içində ayrılır. Radikal feministlər var, intersektional feministlər var. Baxın, oradakı qadınların əksəriyyəti şiddətə məruz qalmış qadınlardır.
sən həyatının bir dönəmində şiddətə məruz qalmış qadına gəlirsən, deyirsən ki, bu ölkədə şiddət yoxdur. Psixoloji travmalar yaşanmış bir qadına. Reaksiyanı necə gözləyirsiniz ki? Necə reaksiya verməlidir? Əlbəttə ki, çox normaldır. Necə bu adamlar döyülüblər. Bu adamlar uşaqlıqdan psixoloji zorakılığa məruz qalıblar və siz gəlirsiniz, deyirsiniz ki, siz hətta onlara təhqirə varacaq damğalar vurursunuz. Halbuki o qızların heç biri bunu belə deyə haqq eləməyib. Siz onlara damğanı vurursunuz. Sonra da gəlirsiniz, deyirsiniz ki, mənə aqressiv reaksiya göstərmir. Necə olur bu? Necə olmalıdır? Siz tənqidə əslində feministlər çox açıqdır. Hətta sizə bildiyim, bəlkə də sizin məlumatınız yoxdur. Ancaq feministlərin öz içində də özümüzü də çox qatı şəkildə tənqid edirik. Və mən sizə əmin eləyirəm ki, o kənardan görsənən aqressiya içəridə daha çoxdur. Hər an bilirsiniz, orada sol marksist, leninist, feminist var, sağ feminist var. Düzdür, mərkəzçi yoxdur hələ ki, bildiyim qədərilə. Varsa hələ ki, o çox özlərini bürüzəyə verməyiblər. Amma əlbəttə ki, ideologiyanın toqquşması yaşanır. Əlbəttə ki, bunlar bir-birlərinə qarşı çıxırlar. Bu da çox normaldır, bu da çox demokratikdir və olmalıdır. Bu bir rəngarənglik qatır. Ancaq ortaq məsələlərə gələndə, onda hamı bir məqsədə doğru addımlayır. Belə yeməkdən başlasaq, yaxşı olar. Yeməyi çox sevirəm. Məsələn, futbolu bəyənirəm, futbola baxıram. Son dövrlərdə düzdür, vaxtımız yoxdur, amma kino izləməyi çox sevirəm. Dostlarla ünsiyyətdir. Əlbəttə ki, yemək stolu ətrafında çox sevirəm. Belə. Qayğıya hər bir insanın ehtiyacı var. Vurğuladığınız kimi qadının da ehtiyacı var, kişinin də ehtiyacı var. Həyatımda mənə yetərincə qayğı göstərən insanlar var. Bunun üçün də mən şükür edirəm. Şükür edirəm ki, məhz o insanlar var mənim həyatımda. Kişi qayğısına hal-hazırda heç bir ehtiyac duymuram. Xeyr.